Prezident İlham Əliyevin 25-də Böyük Britaniyanın Müdafiə Nazirliyinin Parlamentar Beynəlxalq Təhlükəsizlik Strategiyası üzrə birinci məmunu Endrew Morrisonu qəbul edib. Görüşdə Azərbaycanla Böyük Britaniya arasında əməkdaşlığın müxtəlif istiqamətlərdə, o cümlədən iqtisadi, enerji və digər sahələrdə inkişafından məmnunluq ifadə olunub. İki ölkənin BMT çərçivəsində əməkdaşlığının önəmi qeyd edildi. Azərbaycan hərbiçilərinin Əfqanıstandakı sülh məramlı missiyasının tərkibindəki uğurlu fəaliyyəti və ölkəmizin beynəlxalq təhlükəsizliyə yardım qüvəllərinə verdiyi töhfə yüksək qiymətləndirildi. Bu məstarlaşlığın gələcəkdə də davam etdiriləcəyinə əminlik ifadə olunub.